Vətəndaş Ramil Sadıqov Baş Prokurorluq qarşısında Ədliyyə Nazirliyinin fəaliyyətinə dair etirazını bildirib. Onun sözlərinə görə 2019-cu ildə İngiltərədə yerləşən şirkətə investisiya qoyub və həmin ilin may ayında onun depoziti çıxarılıb. Bununla bağlı həmin şirkəti məhkəməyə vermək qərarına gələn vətəndaş şirkətin Azərbaycanda nümayəndəliyi olmadığı üçün ölkəni məhkəməyə vermək istəyib. Bununla bağlı Ədliyyə Nazirliyinə müraciət edən Ramil Sadıqov işinin Avropa Məhkəməsinə verilmədiyini, müxtəlif aidiyyatı qurumlara müraciət etsə də yenidən Ədliyyə Nazirliyinə yönləndirildiyini bildirir. Ədliyyə Nazirliyi zamanında Avropa Məhkəməsinə yönləndirmədiyi üçün İngiltərə Avropa İttifaqının tərkibindən çıxdıqdan sonra məhkəmə yolu ilə də məsələnin həllini tapa bilməyəcəyini və 328 milyon 500 min dollar ziyanı uğradığını iddia edən vətəndaşın daha ətraflı öz dilindən eşidək. Ramil Sadıqov Malikoğlu, 1984-cü il təvəllüdlü, Sabunçu rayonu, Ramalı kəndi. Mən 2019-cu ildə İngiltərədə fəaliyyət göstərən bir şirkətə investisiya eləmişəm. 2019-cu il may ayında da investisiyamı depozitimi cəbdən çıxartdılar. Mən istədim şirkəti məhkəməyə verim. Şirkətin burada nümayəndəsi olmadığına görə mən ölkənin məhkəməyə verməyə qərarına gəldim. Deməli, Ədliyyə Nazirliyinə müraciət eləsəm də ki, mənim işimi Avropa Məhkəməsində versinlər. Mənim işim Avropa Məhkəməsində getmədi. Prezident Administrasiyasında da belə şikayət elədim. Mənim işimi Ədliyyə Nazirliyinə göndərdilər. Dəfələrlə mən müraciət elədim ki, bəs Ədliyyə Nazirliyi mənim işimi Avropa Məhkəməsində vermir. Və beləliklə mənim işim qaldı. Hələ hətta bildirmişdim ki, bəs İngiltərə Brexitdədir. İngiltərə Brexit elan edib Avropa İttifaqının tərkibindən çıxsa mən o ölkəyə heç eləyə bilməyəm. Onunla da belə getmədi. 2020-ci ilin may ayında mən deməli İngiltərənin Azərbaycandakı səfirliyinə nota verdim 2 dəfə. Dedim ki, bəs ya öz aramızda həll eləyək, ya da ikisinin ölkəni verən məhkəməyə. 2020-nin ortaları mənə bildirdilər ki, narahat olma, bəs sənin işin baxılacaq, etiraz yoxdur məhkəməyə. 2020-nin axırı, deməli, Brexit-dən sonra mən zəng elədim, dedilər ki, bir dənə də məktub yaz səfirə. Ola bilsin ki, indi nəsə texnik problem olur. Demə fevral ayı 2021 fevral ayı 18-i məktub göndərdim. Deməli 2021-in aprel ayı zəng elədim. Mənə bildirdilər ki, mənə bizə aidiyyat yoxdur bu məsələnin. Xahiş eləm gedin verin məhkəməyə. Bizdə də ki, bilirsiniz ki, beynəlxalq məhkəmələrdən bir dənə Avropa məhkəməsi var. Ayrı bir məhkəmə yoxdur. Arbitraj məhkəməsi yoxdur. İndi bildiyiniz kimi də ki, deməli, Avropa İttifaqı, Böyük Britaniya, İngiltərə, Avropa İttifaqının tərkibindən çıxdı. İnsan hüquqları Avropa Məhkəməsinin yurisdiksiyasında qalmadılar, getdilər. Deməli, mən Baş Prokurorluğa şikayət elədim ki, Prezident Administrasiyasının cənab prezidenti köməkçisi Fuad Ələsgərov, Prezident Administrasiyasının icrası, bir də Ədliyyə Nazirliyi mənə 328 milyon 500 min dollar ziyan dəydi. Bu da tək hələ faizdir. Tək faizdir. Plus məndim iki tərəfdə, istərə o tərəfdən, istərə bir tərəfdən, mənə dəymiş 3 illik maddi və mənəvi ziyanı hələ demirəm, onu hesablamamışam. Xahiş eləm, Ədliyyə Nazirliyi, Cənab Prezidenti Köməkçisi Fuad Ələsgərov, Prezident Administrasiyası icrası, bir də ki, Ədliyyə Nazirliyi barəsində tədbir görür. Baş Prokurorluq mənim işimi Ədliyyə Nazirliyinə yönləndirdi. Halbuki orada yazmışdım ki, ərzəmdə, şikayət ərzəmdə ki, xahiş eləm, mənim işimi yönləndirin məhkəməyə, adiyyatı üzrə məhkəməyə. Bəs mənə ziyan deyil, mən ziyanını ödətdirməliyəm və onunla da belə mənim işim getməli. İndi gəlmişəm xahiş eləmək, indi gəlmişəm şikayət eləmək ki, bəs bu qədər belə olmaz, mənim işim qalıb belə, mənə ziyan deyil, küllü miqdarda mənə ziyan deyil və az məbləğ deyil bu. Həqiqətən də az məbləğ deyil. İngiltərənin brokerinə qoymuşdum, bütün sənədlərimdə qaydasındadır. Ədliyyə Nazirliyinin bahanəsi nə oldu? Bəs yaşınızı hardan bildiniz ki, siz 328 milyon manat uddunuz? O hesablanır. Orada faizlər var, şərtlər var, bir də müqavilə var. Bu üçü hesablanır. İllik dövriyə nə qədər ödəmiş şirkət? İllik dövriyəsi 200%-lə hesablanır. Amma belə mənə qazandırmadıqlarına görə, depozit çəkib çıxartdıqlarına görə, mən elə bir ki, aktivlərlə hesablayıram. Aktiv orada 700 dollardan 900 dollara qədər gəlirdi. 900 dollar plus mənim menecerim şərtləri, plus da ki, müqavilə, ömürlük müqavilə. Deməli, 900 dollar, 50 siqnal, günü 45 min və müqavilə, ömürlük müqavilədən də 7300 gün. Bu da eləyir 328 milyon 500 min dollar. Və bu tək faizdir, hələ tək faizdir, hələ zərərimi, ziyanımı demirəm mən. Hər iki tərəfdən, həm istər o tərəf, o ölkə tərəfdən, həm də istər bizim tərəfdən.
bizim qurumlar tərəfdən, dövlət nümayəndəsi və qurumlar tərəfdən. Bunlar da hesablanmalıdır. Mən indi gəlmişəm bura. Baş prokurorluq mənim işimi deməli yönləndirmədi. Şirkətin ümumi sistemində sizin nə qədər pulunuz var? Ümumi sistemdə yoxdur, depozit də yox. Depozit də çəkib çıxardım mən. Bəlkə fırıldaq bir şirkətdir. Fırıldaq olsa sənəd verməzdi. Yəni sənədləri var. Plus da ki təsdiqliyi ölkə. Fırıldaq deyil, faktik olaraq fəaliyyət. Sistemdən necə çıxardım səni? Sistemdən çıxartmayıb, sadəcə depoziti çəkib çıxardım. Sistem qaldı. Başa düşdüm, sistem yerindədir. Sistemdə göstərirmi ki, nə qədər sizin vəsait torpağınız var orada? Faktik olaraq mənim balansım sıfırdır. Ticarət platformasında olan balans sıfırdır. Amma ticarət platforması platformam yerindədir. Adi bir ticarətdir. Sadəcə nədə məsələn nə üzrə? Cürbəcür. Məsələn aksiyalar var, neft var, məsələn kriptovalyuta var. Orada ticarət elədim özüm, menecer görüm işləmir. Özüm istədim cəhd eləyim. Amma ki indi alınmadı. Ticarət deməli orada copy trading-ə qoşuldu. Copy trading-ə qoşdular məni. Copy trading-də mənim depozitimi çəkdilər, çıxartdılar. Mən onları şirkətə İradımı bildirdim. Adi bir şirkətdir, broker şirkətidir. Adi bir ticarət şirkəti. Qoşduqları şirkətdə. Elit tərkibindədir. O copy trading elə şirkətin tərkibindədir. Sadəcə orada qoşulursan. Mənim də şikayətim nədən ibarətdir? Mən də xahiş edirəm ki, mənim işim bu adiyyatı üzrə məhkəməyə yönləndirilsin və mən istədiyimi mənə dəymiş zərər ziyan və ödənilsin. Mən az məbləğ deyil, az məbləğ ziyan deyil. 328 milyon dollar, 328 milyon 500 min dollar az ziyan deyil. Plus da ki, mənim zərərim ziyanım. Mən istəyərdim ki, mən heç olmasa mən ən azı mənim 3 illik zərərim ziyanım ödənilsin. İnvestisiya ilə bağlıdır. Burada yolun ortasında sözü. Xahiş edirəm, yaxınlaşın. Demişəm, baxmayın bura. Demişəm, yaxınlaşın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.